Amerika Birleşmiş Ştatları Dövlət Departamentinin bu ilki hesabatında Azərbaycandakı dini vəziyyətlə bağlı keçən il hesabatda yer almayan bir sıra müsbət məqamlar var. Hesabatda ilk dəfə olaraq dövlətin dini sahəyə qayğısı ilə bağlı konkret məqamlar yer alıb. Bu fikirləri dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Elşad İskəndərov deyib. Hesabatda bilirsiniz ki, cənab prezidentimiz tərəfindən istər müsəlman, istər qeyri-müsəlman icmaları üçün deməli həyata keçirilən tədbirlər öz əksini tapmışdı. Eyni zamanda komitə tərəfindən keçirilən beynəlxalq forum, din-dövlət tolerantlığının gücləndirilməsi istiqamətində forum çox yüksək qiymətləndirilmişdir. Bir sıra bayaq qeyd etdiyim o krizis halların həll olunması deməli qeyd olunmuşdu. Bunlar ümumilikdə keçən ilkinə müqayisədə çox müsbət məqamlardılar. Komitə rəsmisi əlavə edib ki, hesabatın bəzi məqamları iki yanlışlıqdan qaynaqlanır. Ya Azərbaycanda olan reallıqları tam əks etdirmir. Mən bir sıra hesabatlarla əlaqədar demişdim ki, tam akademik bir nəzəri yanaşma var. Digər tərəfdən də bilavasitə dövlət din münasibətlərinə aid olmayan, məsələn, orada hallar var ki, deməli, vergidən yayıldıqlarına görə bəzi nəşriyyatlarla əlaqədar sanksiyalar tətbiq olmuşdu. Amma eyni zamanda o nəşriyyatlar din ədəbiyyatında nəşriyyə məşğuldular. Bunu bir deməli, hesabata, daha doğrusu dinlə əlaqədar olan hesabata əks olunması düzgün deyil. Elşad İskəndərov Azərbaycanın bu məsələ ilə bağlı mövqeyinin həm departamentdə, həm də Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfirliyinə çatdırılacağını deyib. Nərmin Əhmədli, Vüsal Babayev, Yurd Xəbər.